çayın biri qaydadır. İkincisi cana faydadır. Üçü nəsti, dördü bəsti. Çatdın 5-ə, vur 15-ə. Əsir, çay nədir? Əsiyizdir. Əşidir, çay nədir? Saymaq nədir? Nə qədər ki çay var, hər zaman da biz qonaqlı qaralıyıq. Və qonağımız gələndə də birinci ona nə təklif edirik? Qəşən pür rəngi çay. Çayın yanında da nə olmalıdır? Qəşən yağa axan bir paxlava və yaxud qəşən naxışlı bir şəkər bura. Ya da ki, onun yanında gözəl bir nabatı ola, gözəl bir qəndi ola. Qəndi də ki, bir də görsən ki, bəzi evlər var ki, özləri bişirir. Bizdə də, misal üçün, çox vaxtı görürsən ki, orada necə lazımsa bişirirlər. Düzdür, təbii rənglərdən yox, qida boyalarından istifadə edirlər. Və mən də onun əleyhinəyəm. Özdə yumurtanın başı ilə şəkərdə qəşəng izlər qoyursan şəkər tozunda. Sonra da o şərbəti əlavə edirsən. Bəh, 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 bəh. Nəysə, çox şirin danışdım. Və bircə onu deyim ki, teleməkanın ən baxımlı, ən ləziz, ən dadlı, ən duzlu və ən reytingli mətbəx verilişi olan Nuş olsun artıq efirdədir. Gününüz uğurlu olsun. Hər zaman şirin danışaq ki, işlərimiz də şirin bal kimi geçsin. Bal demişkən, bugün bal kimi yeməklərimiz var. Nə yeməklərimiz var? Bəlkə də bunların ikisini görməmişsiniz. O yeməyi mənim bir lənkanlı dostum var, ondan öyrənmişim. Də mənə qəribə gəldi ki, ay baş ödənim, şabalıt hara, soğan hara, naşarab hara, bunu bu tovuğun içərisində doldurub, onu bişirmək hara. Amma onun dadına baxanda dedim, həqiqətən də afərin. Yəni, həqiqətən də bunun dadı bambaşqadır və o tərifə doğrudan da dəyərdir. Amma bir səndi bizdə fərq var ki, o mənim üçün o vaxt onu kürədə hazırlamışdı. Mən amma indi onu sobada hazırlayıram. Elə kürə, soba. Biz deyirik, fərq yoxdur, amma fərq əslində çoxdur. Belə baxanda, samavarda qaynayan çayla da adicə qəfədanlarda dəmlənən qaynayan suda da böyük fərq olur. İndi isə keçirəm öz yeməyimə. Şabalıdlı toyuq qızartmam var. Bir yeməkdir ki bu. Mənim şəxsən çox xoşuma gəlib o yemək. Çox, çox, çox ləzzətli yeməkdir. Yəni, ilk dəfə mən bunu yeyəndə dedim ki, bəlkə də mən bundan oyuna ləzzətli bir yemək yemərəm. Yox, o qaynasın. Çaynıqın səsi gəlir. Bilməm, qəfədanın səsi gəlir. Amma bizim qəfədanımız biraz səsli köylüdür. O sakitcə qaynaya bilmir. Axınış olsun da hər bir şey yüksək keyfiyyətdə odlu, alovlu olmalıdır. Düzdür, pələk? Şabaldı xırdalayıram. Xırdalanmış şabalı da əlavə edirəm. Soğan. Çox xırdalamadım. Çünki indi soğanı da əlavə edirəm. Soğanla birlikdə də o əşəyin xırdalanacaq orada. Tam əzilmiş şəkildə də ola bilər. Yəni, olsa qorxusu yoxdur. Yox, ət maşından artıq çəkmək olmaz. Pənək, ət maşından keçirmək olmaz. Çünki ət maşından keçirdəndə onun bütün şirəsini çıxardırsan. Əzilmiş şəkilə gətirirsən. Ona görə də olmaz ət maşından keçirmək. Amma blenderdan xırdalaya bilərsiniz. Blender onu çox əzmir, bir balaca xırdalayır. Soğanını da əlavə edirəm. İki baş soğan istifadə edirəm, kifayətdir. Soğanın pərdəsi var, ha. Ha, ha, ha. Ha, soğanların arasında pərdə olur, he. Ey, baba, bu pərdə. Bax, bu pərdə heç vaxtı mədə, bağırsaq tərəfindən həzm olunmur. Bu yapışır mədə divarına və o orqanizmə çox, bir sözlə də ağırlıq gətirir. Rahatlıq vermir adama. Ona görə də çox vaxtı soğanlı yeməyi yiyənlərdən sonra deyirsən ki, mədəmdə sanki bir köpmə oldu, bir qıcqırma oldu. Əslində, mədə tam onu rahat həzm edə bilmir deyənə. Ona görə narahatçılıq yaradır. Qoy, biraz da yaxşı xırdalasın. Qoy, biraz da yaxşı xırdalasın. Sadəcə, şabalı çox yağlıdır həm də. Bax, onu qarışdırdıqca şabalıda da yağlılıq yapışdırır onun divarlarına, qabın divarına da yapışdırır. Bu da onun, bax, yaxşıca qarışmasının qarşısını bir bağlıca alır. Ona görə də biraz çətinliyi çəkirik. Amma xırdalayanda da, yox, ət maşından bircə çəkmirsiniz. Pələk, sənə nə olub bu? Ay, pələk. Pələk dil mikserlə qarışdırma olar. Günlərə cavab ver. Denən, ay günlərə. Denən, mikserlə qarışdırmaq olar, yoxsa yox? Bəli, günlərə, bəli, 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 bəli. Soğanları əlavə edim. Soğanları da xırdalamaq lazımdır.
Bəli. Bunları istifadə etmək olmaz. Çünki mədə üçün ziyanlıdır. Bir növ ləvəngidir. Bəli, razıyam sizinlə. Çünki eynən soğandır, turşudur və ləfədir. Sadəcə olaraq qoz ləfəsi yox, biz şabalıqdan istifadə edirik. Amma çox da qəşəngdir ya, çox dadlı olur bu. İndi özünüz bir gün hazırlayın bunu evdə, dadına baxın. Mənə bir dənə böyük bir qab lazımdır ki, onu qəşəng qarışdırım. Çünki bu ləvəngi kimi olmalıdır, tam qarışmış. Eyni cinsi kütləmələ gələnə qədər qarışdırılmış olmalıdır. Deməli, bura əlavə edirəm, duz əlavə edəcəm biraz. Naşarab, bir də ki, o düzdür, buna qatmamışdı. Amma mən onu əlavə etdim ondan sonra hazırlayanda. Biraz ona bəhməz əlavə eləmişdim. Bəhməzlə də çox qəşəng idi. Çünki həm turşuluq, həm orada bəhməzin bir bağlıca şirinliyi yeməyin dadını biraz da dəyişmişdi. Biraz da daha gözəlləşdirmişdi, daha yaxşı eləmişdi. Siz əvvəlcə hazırlayanda bəhməzsiz eləyin. Birdən də ola bilər xoşunuza gəlməsin. Amma mən elədim, onu çox qəşəng idi bəhməzlə. Duz, içinə duz əlavə edirəm biraz. Onsa turşuluq var. Və naşarab. Naşarabla bəhməzin qarışığı. Şabalı əzdi. Blenderdən üzərinə əlavə etdim. 2 ədəd xırdalanmış soğan. Yenə də onu da blenderdən əzdim. Sonra əlavə etdim duz. Bir də istiyot əlavə edim, istəyirəm. Qarışıq istiyot. Bunu qəşən qarışdırırıq. Qarışdıra-qarışdıra əlimizlə əzirik. Əzirik ona görə ki, həm soğanın şirəsi, həm şabaldın yağı, şabaldın dadı tamamilə bir-birinə qarışsın. Toyuğu da ki, bastırma eləmişəm, neynəm? Deməli, kənd çorbasını götürürsünüz, onu qəşən yuduz, duzda saxladınız. Ondan sonra onu üzərinə əlavə edirsiniz, sumaq, pul biber, bir də duru yağ. Bax, belə qəşən bastırmada saxlayırsınız onu. Sonra bunu içərisinə doldururuq ləvəngini. Tam içini doldurmaq lazımdır ki, boşluq qalmasın. Bir də düzdür, Ay Qəmər xanım, çox qəşəng olar, düz deyirsiniz. Bax, onun içərisini, sümiklərini ayırasan və bütöv şəkildə, sümiyini çıxarılmış şəkildə onu bişirəsən, çox qəşəng olar onda da, bəs lazım. Çox geçmədi. Deməli, indi qalır bircə bunu sobada bişirmək. Sobada yüksək hərarətdə bişirsəz yaxşı olar. Amma mən onu qoyuram 205 dərəcə, çünki hər evdə sobalar elə məsləhətdir ki, 205-dən yuxarı qalxmasın hər ehtimala qarşı. Çünki orada mən misal üçün bir peşəkar kimi bilirəm ki, o alışsa mən onu tez necə söndürə bilərəm. Həddən artıq yağ şişirə bilər. Yox, əgər toyuq üçün xüsusi salafanlar var ki, onun içərisinə keçirdirsən, qızardırsan, ondan eləyirsə heç bir qorxusu yoxdur. Amma yağ özü şişirəyəndə, o bax, spiralı yandıra bilər. Yəni, sobanın ağzını açan kimi, orada bir oksigen keçən kimi orada alışma ola bilər. Ona görə də ehtiyatlı olun, diqqətli olun. Toyuğa əsas dadı verən, əsas ləzzəti verən isə bizim baş sponsorumuz olan kərə ətirli, kərə ləzzətli möcüzə yağları oldu. Möcüzə yağları ilə hazırlanan bütün yeməklərimiz, şirniyyatlarımız, pulovlarımız, qızartmalar, qovurmalar, şirniyyatlar hər biri çox gözəl, ləzzətli və yüksək keyfiyyətdə, yüksək ləzzətdə olur. Çünki bunlar A, D, G vitaminləri ilə zəngindir. Möcüzə yağlarının mədə qıcqırma verməsi yoxdur. Mədəyə köpmə vermir və daha hər bir orqanizm tərəfindən çox gözəl, yüksək keyfiyyətdə də qəbul olunur. Təşəkkür edirik bizim baş sponsorumuz olan möcüzə yağlarından. Təşəkkürlər Oba Market-ə. Oba Market-də gün ərzində istifadə edəcəyimiz 700 adda məhsullar var və bu məhsullar məşhur brend markaları məhsullarda. Sadəcə olaraq Oba Market-də heç bir brend addan istifadə etmir və bütün məhsulları öz brend adı altında satışa buraxır. Bu zamanda qiymətlər avtomatik olaraq aşağı düşür. Çünki Oba Market istehsalçı ilə istehlakçı arasında heç bir vasitə olmadan məhsulları öz qiymətinə istehlakçılara çatdırır. Təşəkkürlər Dolce Nutrition-a. Hər zaman bizim sağlamlığımızı düşünən Dolce Nutrition-ın məhsulları var ki, məhsullardan Dolce Detox-dan Dolce Burn, bax bizdədir. Dolce Detox-dan danışın.
danışım ki, çirkli ətraf mühit, zəhərli hava, gündəlik qəbul etdiyimiz qida məhsulları tərkibində xeyli sayda toksinlər daşıyır. Bu da orqanizmə mənfi təsirsiz ötüşmür. Tamamilə bitki tərkibli dulçu detoks qaraciyərimizin etibarlı müdafiəsini təmin edir. Qaspi Uşaq Bağçaları Bakı şəhərində 5 ünvanda fəaliyyət göstərir. Bunlardan 4-ü Azərbaycan və Rus bölməsi üzrə tədris aparır. Digəri isə İngilis bölməsi üzrə fəaliyyət göstərir. Qaspi Uşaq Bağçalarının yeni filialları olan Nəsimi və Əhmədli filiallarında qruplara qeydiyyat davam edir. Ünvan Yusif Vəzir Çəmən Zəminli 11F, telefon nömrələri 012-565-5893-dür. Əhmədli filialı isə Əhmədli küçəsi 9E41C-də yerləşir və telefon nömrələri 012-370-74-08 və 073-370-74-08-dir. Və təşəkkürlər bizim tarla kompotları. Bizim tarla kompotları, bax, artıq isti aylar başlayır. Ürəyimiz soyuq içkilər istəyir ki, o zaman üstünlük verir yalnız və yalnız bizim tarlanın kompotlarına yerli məhsuldur və Azərbaycan bölgələrindən yığılmış meyvələrdən hazırlanır. Tam təbii şəraitdə bol meyvəli, şirnisi öz qaydasında, dadına isə söz ola bilməz. Təşəkkürlər bizim tarla. Nur çörəyi apar adlanan qədim italyan texnologiyası ilə hazırlanır. Yoğrulma üçün nəzərdə tutulmuş unun 70%-i öncədən 3 saat ərzində acıdılır. Bu da öz növbəsində təbii vitaminlərin və turşuların yaranmasına gətirib çıxarır. Təbii acıtma xəmirin qabartma gücünü artırır. Üstünlükləri mayadan 3 dəfə az istifadə olunur, kimyasal qida əlavələrindən istifadə edilmir, uzun müddət yumuşaq qalır və bıçaqla kəsildikdə ovxalanmır. Nur çörəyindən istifadə edərkən mədədə köp və ağırlıq yaranmır, gigiyenik kağızlarda qablaşdırılması çörəyin uzun müddət təravətli qalmasını təmin edir. Hə, indi keçək ikinci yeməyimizə. İkinci yeməyimiz çox adamın sevdiyi bir şorbadır. Bu, qırmızı lobya şorbasıdır. Qırmızı lobya şorbasını Naxçıvanlılar biraz başqa hazırlayır, başqa formada hazırlayırlar. Onlar buna maş şorbası da deyirlər. Maş şorbasının içərisində qavırma əti olur, maş şorbasının içərisində nanə qurusu olur, sonra qavırmanın yağından hazırlanmış olur. Çox qəşəng, çox dadlı şorba olur o. Mən isə bunu biraz başqa texnologiya ilə hazırlayıram və çox evlərdə hazırlanan bir texnologiyadır bu. Bu isə çox sadə. Bax, sadə yağda, adi yağda, duru yağda ola bilər, kərə yağda ola bilər. Amma məndə kərə ətirli, kərə ləzzətli möcüzə olduğuna görə mən hər zaman bundan istifadə edirəm. Deməli, yağımız isinsin. Yağ isinəndən sonra qırmızı lobyanı bir gecə suda saxlayırsınız. Səhər durursunuz, o suyu atırsınız bir kənara, onu yenidən qəşən yuyursunuz və üzərinə təzə bir su əlavə edirsiniz, yeni su əlavə edirsiniz və o suda onu tam bişirirsiniz. Tam bişəndən sonra, indi bişdirsə kim istəyir onu diri saxlasın, kim istəyir əssin. Mən misal üçün əzilmiş formasını daha çox bəyənirəm, nəinki diri formada qalandım. Və bu şorba üçün bizə nələr lazımdır? Xırda doğranmış soğan, sonra pomidor salçası, yer kökü, sonra sarımsaq püresi, bunları qəşəng qarışdırırıq, qovururuq. Sonra ora əlavə edirəm pomidor, xırda doğranılmış pomidor əlavə edirəm və bu qarışığı əlavə edirik şorbanın içərisinə. Şorbanı yaxşıca qarışdırdıqdan sonra isə onun üstünə əlavə edirik kartof və kartofla birlikdə onu bişiririk. Kartof bişəndən sonra şorba hazırdır. Şorbanı qaba çəkirik və üzərinə xırda doğranmış keşni, şüt və nanə qurusu səpirik. Soğanı əlavə edirəm şorba üçün. Bir də bax, bir məsələ də var. Deməli, şorba üçün ingredientləri doğramayanda, çox vaxt özdə bu sualı mənə verirlər haradasa görəndə və deyirlər ki, şorbamız tez qıcqırır. Niyə görə tez qıcqırır, bilirsiniz? Oradakı ingredientləri, o tərəvəzləri yaxşıca qovurmursunuz. Və orada bir incəlik də var, onu reklamdan sonra deyirəm. Başlayaq şorbamıza. Hə, onu deyirdim axı. Deməli, şorbanı hazırlayanda buradakı ingredientlər var, buradakı tərəvəzlər var. O tərəvəzləri yaxşıca qovurmayanda yağda və onu o formada şorbaya əlavə eləyəndə şorbada qıcqırma olur. Və o da getdikcə, əlbəttə ki, həm xoşumuza gəlmir, həm də ki, israfa səbəbi olur. Çünki biz bir qazan şorbanı artıq atmaq məcburiyyətində qalırıq ki, yəni onu artıq kim yiyəcək ki, qıcqırmış şorbadır, onu düzəltmək mümkün deyil, heç bir əlavə etmək mümkün deyil. Odur ki, onun bircə yolu qalır, o da ki, onu atmaqdır. Ona görə də yaxşı-yaxşı soğanı qovururuq. Soğanın qovrulması üçün mən ora bir balaca şəkər əlavə edirəm. Yəni, daha gözəl qızarması üçün.
Eyni vaxtda da ora. Duz. Duzun çox olmasından qorxmayın, çünki bu qarışıq şorbanın içərisinə gedəcək və orada da bu duzluluq tam öz qaydasında olacaq şorba üçün. Yəni bunu duzda eləyə bilərsiniz, heç bir qorxusu yoxdur. Özellikle Naxçıvan duzunun heç bir qorxusu yoxdur. Mən çox bəyəndiyim duzdur bu. Yeməklərdə hər zaman istifadə edirəm, ya dəniz duzundan, ya Naxçıvan duzundan. Soğanın ətinin evdən gəlməməsi üçün neynəmək lazımdır? Yadınıza gəlir, mən bir dəfə demişdim. Necə Sevinç xanım? Ay, sağ ol Sevinç xanım. Əskini üstünə sirke əlavə eləyirsən, biraz da su əlavə eləyirsən və həmin o tənzifi birbaşa tavanın üstünə örtürsən. Bütün o xoşa gəlməz ətri əski özünə çəkir və evdə heç bir xoşa gəlməz ətir olmur. Soğan qovrulmasında olsun. Mənim bir yeməyim də var, bu isə qızıl balığına olacaq. Qızıl balığı qrildə qızardıram, qrildə qızardandan sonra qrildə də qızarda bilərsiniz, tavada da qızarda bilərsiniz. Heç bir fərqi yoxdur. Amma mən qrildə qızardacam. Qrildə qızardandan sonra elə həmin, gələ yaxşı, tavada qızardıq. Günlərə deyir ki, indi hamıda qril tava yoxdur, axağa gəlim. Onu qəşən bir tavada qızart ki, qoy, hər kəs də rahat onun texnologiyasını, yolunu bilsin ki, onu necə qızartmaq lazımdır, necə bişirmək lazımdır. Yaxşı günlərə. Bax, tavanı qoymuşam, tam isinsin. Tam isinsin, isti olsun. Balığı isə qızıl balıq, qırmızı balıq, salmon. Sonra, bax, bu növdən, bir sözlə, qızıl balıq növündən olan, sinifindən olan bütün balıqlardan istifadə edə bilərsiniz. Həmin balığı bastırmaya ehtiyacı yoxdur. O balıq yalnız sevir nəyi? Duz olsun, yağ olsun, başqa heç nə olmasın. Duzla yağ əlavə etdiksə, o balığın dadı tamamlanır və balıq tam öz ləzzətini, öz dadını onda saxlayır. Mən də bax balığa duz əlavə etmişəm, biraz da yağ əlavə etmişəm və tava tam isinəndən sonra, tam qızandan sonra tavaya yağ əlavə etmədən balığı orada qəşəng necə lazımsa qızardacaq. Soğan qovrulsun. Soğan qovrulması həmişə vaxt aparır, düzdür. Amma ki, buna məcbursuz, çünki şorbanın içərisində bir var ki, iri formada ağ-ağ görsənsin və xoşa gəlməz görüntü verir o. Ondan sonra elə qəşəng qızarmağı daha yaxşıdır. Ya xırda doğrayın, ya da günlərin dediyi kimi təmbəl variantı. Blender atırsınız, xırdalayır, bitdi. Günlər öz aramızda hər bir şeyin asan yolunu tapmışsan. Sən də İslam kimi. İslam deyir ki, misal üçün, mən çox sevirəm və çox faydalıdır o kökü bir var yesən, bir də var ki, onun şirəsini içəsən. Amma inan İslam, onu yemək daha yaxşıdır. Çünki diş minasını bərkidir, dişi sağlam edir və ağız suyu ilə qarışanda mədə tərəfindən normal həzm olunur, normal qarşılanır. Amma sən onun şirəsini içəndə gərək məcbursan ki, onun içərisində biraz zeytun yağı əlavə edəsən. Pomidor salçası burada. Pomidor salçasını əlavə edirik. Soğana. Əlavə etmək olar Qəmər xanım. Qəmər xanım deyir ki, mən hərdən olur ki, onun içərisinə hərdən yox, həmişə. Yaxşı Qəmər xanım. Deməli, deyir ki, çox vaxt mən onu hazırlayanda onun içərisində bir balaca sarkök əlavə eləyirəm. Başda bax, mən də əlavə eləyirəm. Heç bir fərqi yoxdur əslində. Sarkök onun rəngini bir az dəyişir, cüzi dəyişir, çox cüzi dəyişir, amma dadı baxımından bəli, qəşəngdir. Amma indi sarkökü kim sevirsə də, sarkökün özdə faydası da çoxdur ya, onu da deyim. Qalın indi bu pomidor salçasını burada həll eləməyə. Pomidor salçasının tam yaxşı həll olması üçün mən neynirəm, bilirsiniz? Bax, həmin o şorba var, ha. O şorbanın suyundan bir bağlıca götürüb bura əlavə edirəm. Və pomidor salçasını, bax, bunun içərisində tam yaxşı qarışdırıram. Bir xoray qaşıq pomidor salçası kifayətdir, bir qazan şorba üçün. Kökə əlavə edirəm, sürtkəcdən keçirilmiş şəkildə. Bunları yaxşı qarışdırırıq. Tam qovrulmalıdır.
Əvvəldən də dediyim kimi, şorbanızın tez qıcqırmaması üçün mütləqdir ki, ingredientlər, tərəvəzlər orada qəşəng qovrulsun. Pomidor salçasını əlavə etmişəm, pomidoru isə xırda doğranılmış şəkildə əlavə edəcəm şorbanın içərisinə. Amma hələ tezdir. Və mənim nəzərə gətirəm ki, bax, kartof lobyələrim əvvəlcədən islaqda qalıb, onu qəşəng bişirmişəm və bunun əlavəsini qatmamışdan qabaq şorbanın içərisinə kartofları əlavə etdim. İndi sarımsağı püresinə ətirəm bura. Sarımsağı püresini də əlavə etdik. İndi bunun dadını bir bağlıca dəyişəcəm, çünki bura nanə qurusu əlavə edirəm. Nanə qurusu yox, naxşıvanlar bax bunu hazırlayanda mərzə əlavə edirlər. Mərzə bir də ki, nanənin orada xüsusi dadda olan bir nanə növ var. Ondan qatırlar, çox qəşəng olur. Mята kimi olur, biraz nanə cöhər kimi olur. Şorbaya baxayı. Şorba qaynasın. Bunu keçirdirəm bu yana. Artıq balığa başlamalıyam. Şorbanı keçirdim bu tərəfə. Şorbanın əlavəsini qatdıq. Qalır balığın qızarılmasına. Şorba qaynasın. Şorba daha gözəl olur qatı olanda. Qatı olanda onun dadı daha yaxşı olur. Qatı olanda onun görünüşü də daha gözəl olur. Daha xoşa gəlimli olur. Qalır indi bizim balığı qızartmağımıza. Tava tam istidir, tam dağdır. Balığa isə tuz əlavə etmişəm və yağlamışam. Bu balığı birbaşa isti tavaya. Balıq qızarsın, 200-də qızardıram. Amma tam bişməsinə ehtiyac yoxdur. Çünki mən onu indi birazdan sobaya qoyacağım. Sobaya farqa ilə də qoya bilərsiniz və yaxud küvetdə də qoya bilərsiniz. Heç bir fərqi yoxdur. Mən küvetdə qoyacağım. Çünki onun o soslu, o pendirli formada qızarması mənə daha çox önəmlidir, daha çox vacibdir o mənim üçün. Göyərti əlavə edəcəm şorbanın içərisinə. Şorba çox qaynıyor, şorba qaynamamalıdır. Onun odunu ağızlayam. Zəif odda qalsın. Qafağını örtək. Biraz da daha bişməsində olsun. Mən isə sizə bizim dostlarımızdan danışım. Bizim baş sponsorumuz olan kərə ətirli, kərə ləzzətli möcüzə yağlarımızdan. Möcüzə yağları ilə hazırlanan bütün yeməklərimiz, şirniyyatlarımız, pulovlarımız, qızartmalar, qovurmalar, şirniyyatlar hər biri çox gözəl, ləzzətli və yüksək keyfiyyətdə, yüksək ləzzətdə olur. Çünki bunlar A, D, G vitaminləri ilə zəngindir. Möcüzə yağlarının mədə qıcqırma verməsi yoxdur. Mədəyə köpmə vermir və daha hər bir orqanizm tərəfindən çox gözəl, yüksək keyfiyyətdə də qəbul olunur. Təşəkkür edirik bizim baş sponsorumuz olan möcüzə yağlarından. Təşəkkürlər Oba Market-ə. Oba Market-də gün ərzində istifadə edəcəyimiz 700 adda məhsullar var və bu məhsullar məşhur brend markaların məhsullarıdır. Sadəcə olaraq Oba Market-də heç bir brend addan istifadə etmir və bütün məhsulları öz brend adı altında satışa buraxır. Bu zamanda qiymətlər avtomatik olaraq aşağı düşür. Çünki Oba Market istehsalçı ilə istehlakçı arasında heç bir vasitə olmadan məhsulları öz qiymətinə istehlakçılara çatdırır. Təşəkkürlər Dulce Nutrition-a. Hər zaman bizim sağlamlığımızı düşünən Dulce Nutrition-ın məhsulları var ki, məhsullardan Dulce Detox-dan Dulce Börün bax bizdədir. Dulce Detox-dan danışım ki, çirkli ətraf mühit, zəhərli hava, gündəlik qəbul etdiyimiz qida məhsulları tərkibində xeyli sayda toksinlər daşıyır. Bu da orqanizmə mənfi təsirsiz ötüşmür. Tamamilə bitki tərkibli Dulce Detox qaraciyərimizin etibarlı müdafiəsini təmin edir. Qaspi Uşaq Bağçaları Bakı şəhərində 5 ünvanda fəaliyyət göstərir. Bunlardan 4-ü Azərbaycan və Rus bölməsi üzrə tədris aparır. Digəri isə İngilis bölməsi üzrə fəaliyyət göstərir. Qaspi Uşaq Bağçalarının yeni filialları olan Nəsimi və Əhmədli filiallarında qruplara qeydiyyat davam edir. Ünvan Yusif Vəzir Çəmən Zəminli 11F, telefon nömrələri 012-565-5893-dür. Əhmədli filialı isə Əhmədli küçəsi 9F41C-də yerləşir və telefon nömrələri 012-370-74-08 və 073-370-74-08-dir. Və təşəkkürlər bizim tarla kompotları.
bizim tarla kombotları, bax artıq isti aylar başlayır, ürəyimiz soyuq içkilər istəyir ki, o zaman üstünlük verir yalnız və yalnız bizim tarlanın kombotlarına. Yerli məhsuldur və Azərbaycan bölgələrindən yığılmış meyvələrdən hazırlanır. Tam təbii şəraitdə bol meyvəli, şirnisi öz qaydasında, dadına isə söz ola bilməz. Təşəkkürlər bizim tarla. Nur çörəyi apar adlanan qədim italyan texnologiyası ilə hazırlanır. Yoğrulma üçün nəzərdə tutulmuş unun 70%-i öncədən 3 saat ərzində acıdılır. Bu da öz növbəsində təbii vitaminlərin və turşuların yaranmasına gətirib çıxarır. Təbii acıtma xəmirin qabartma gücünü artırır. Üstünlükləri mayadan 3 dəfə az istifadə olunur, kimyasal qida əlavələrindən istifadə edilmir, uzun müddət yumuşaq qalır və bıçaqla kəsildikdə ovxalanmır. Nur çörəyindən istifadə edərkən mədədə köp və ağırlıq yaranmır. Gigiyenik kağızlarda qablaşdırılması çörəyin uzun müddət təravətli qalmasını təmin edir. Hə, dostlarımızdan bu qədər, balığımız da qızarmasında. Gönəcə gözəl. İndi balığın sousu da var. Əsas məsələ balığın sousundadır. O balığın sousunun hazırlanmasında. Balığın sousu kapersləndir. Çünki qızıl balıq kapersi çox sevir. Kapersinə onun dadı daha gözəl olur. Biraz da qızarsın. Bir də qızıl balığın əsas iki variantı. Ya tavada qızardasan. Toyuğumuz da qəşəymişir ha. Ya tavada qızardasan, ya da ki onu qrildə, ən yaxşısı qrildə qızardasan. Qrildə qızardanda dadı da, tamı da, ətri də tamam başqa olur. Balıqlarımız hazır. Balığı qızartdım. Aha, səslə kimdir? İndi bax deyəcəm. Kənan, təşəkkür, deyəcəksiniz ki, Nicatdır. Deyəcəm, Nicat, təşəkkür, deyəcəksiniz ki, Seymurdur. Kənan, o zaman təşəkkür. Bu mahnı gələndə mənim hər zaman Antalya adıma düşür. Bəli. Əlavə edirik həmin o yağa, balığı qızartdığım yağa kapersi. Başında alışa bilər ha. Kapersin üstündə, çünki əgər çox tüstü varsa, çox buxar varsa, kapersin tərkibi ilə, deməli, tərkibinə görə yağla qarışanda o yandıra bilərdi onu, alışdıra bilərdi. Biraz buğda onu əlavə elədim. Və bunun üstündən də bizim möcüzədən əlavə edirəm. Və qızarmış unla birlikdə bunu qəşəng qarışdırırıq. Yağ tam ərisin. Bu böyük otellərdə, məşhur restoranlarda ən yüksək qiymətə satılan və ən dadlı yemək hesab olunur. Bunu siz evdə özünüz rahat, çox ucuz qiymətə də. Yəni ucuz qiymətə deyəndə ki, elə də 1 manat, 2 manat yox, amma ki yaxşı bir qiymətə restoranın nisbətən qat-qat ucuz qiymətə evdə bunu hazırlaya bilərsiniz. Elə bax mənim hazırladığım bu texnologiya ilə. Qaymağını əlavə etdim. Qaymağı əlavə etdikdən sonra südünü də qatıram. Onda biraz qatlaşma olsun. Baxın, deməli, balıqla südü qarışdırmaq olmaz. Bəli, bunu mən demişəm. Bunu demişəm, arxasında da dururam. Balıqla süd olmaz. O vaxtı ki, sən balığı yiyirsən, balığın da üstündən süd içirsən. Amma balıqla hazırlayırsan, misal üçün, süddə aş var bizdə və balıqlandır. Və onu rahatlıqla da nuş eləyə bilərsən. Balıqla qızartma var. Balığı ümumiyyətlə süddə saxlayıb qızardanda çox qəşəng olur, çox dadlı olur. Qaldı ki, süddə olmamasına, onun yeməkdə, bişməsində heç bir qorxusu yoxdur. Çünki qaymaq da süddəndir.
Sonra ora hazırladığımız xamadan istifadə edirik. Məsəl üçün, süd məhsuludur. Onun heç bir qorxusu yoxdur. Əsas odur ki, balığı yeyəndən sonra üstündən süd içməyəsiniz. Bunun orqanizmə böyük təsiri olur. Sosumuz hazır. Həmin sosu əlavə edirəm balığın üstünə. Sosdan bir az da saxlayıram ki, servisdə bundan istifadə edəcəm. Amma çox əlavə etməliyik. Kifayətdə. Sosu saxlayaq. Və balığın üstünə sütkəcdən keçirilmiş pendir. Kifayətdə. Göndəririk sobaya. Sobada 2 dəqiqə qalsın. Toyuğumuz da qızarsın. Şorbamızın vəziyyəti. Şorba çox. Çox qəşəngdir, amma mən elə yəki şiddir. Şiddir. Biz nədən bildim? Şorbanın rənginin parlaq olmamağından. Bunu da əlavə etdik. Qəşəng qarışdırıram bunu. Və bura pomidorları da əlavə edirəm. Düz deyirsən Günlara, çox qəşəngdir. İndi bunu servis edin. Sən bunu noş eləyəndə... Yo, Günlara, sən deyən olmadı da. Yəni, bunu blenderdan əzmək, o artıq oldu türk üsulu. Bu artıq lobya şorbası olmur. Sən deyən şaftalıdır. O da ağacda bitir. Famil ustanı buradan salamlayıram. Günlərin adından salamlamıram. Bunun içərisində ət qatmırlar. Çünki lobyanın zülalı, lobyanın effekti, lobyanın kalorisi ətdən də artıqdır. Yəni lobya ikinci ət hesab olunur. Bax, bunu da deyim. Nanə qurusu əlavə etmişdim. Bir balaca keşniş şüyüd. Yə, bunun dadına baxın. Deyəm, mənə üçün bura oturacaq qorunda. Nə olar ki? Bəm kartof şey. Çox qəşəng şorbadır. Çox dadlıdır. Çox ləzzətlidir. Siz də bunu hazırlayırsınız, nuş eləyirsiniz. Təşəkkürlər Necat. Necat deyir ki, Ağa Kərim usta, sizin şorbalarınız həmişə dadlı olur. Necat, nuşu canım. Gəl, düş, aşağıda bax, bundan nuş elə. Və bunu necə hazırladım? Qırmızı lobyanı bir gecə suda saxlayırıq. Səhəri günü o suyu süzürük və üzərinə yeni su əlavə edirik və bu suda onu tam bişiririk. Tam bişəndən sonra bunun üstünə əlavə edirik yağda qovrulmuş soğan, kök, pomidor salçasının qarışığını. Bir az ora sarımsaq püresi, bir az da nanə qurusu əlavə elədim və bu qarışığı döktük şorbanın içərisində. İçərisində kvadrat doğranılmış, dördkünc doğranılmış kartof əlavə elədim və tam bişirdim. Bişəndən sonra içərisində pomidor qatdım, xırda doğranılmış, bir də keşniş şüyüd. Çox ləzzətli. Ailəmdə. Bizim toyuğumuz da var burada. Toyuq ama tam qızarmayıb, tam bişməyib. Qoy qızarmasında olsun. Balığımız hazırdır. Balıq çünki 2 dəqiqədən artıq saxlamaq olmaz. Əsas onun üstündə pendir əridisə hazırdır.
Bu balığı naşaramla yemək olmaz. Çünki bunun özünün sosu var. Və o sos kaper sosdur. Kaper sosu qızıl balığı üçün naşaravdan da artıqdır. Onda da onunla daha gözəl olur. Kaper sosunu necə hazırladım? Elə balığı qızartdığım tavada əlavə etdim kapersi. Kapersi yağda bir balaca pörtlətdim. Onun üstünə əlavə elədim un, sonra kərəyağı, sonra əlavə etdim onun üstünə qaymaq və süd. Tam yaxşıca onu qarışdırdım və bu qarışığı qızarmış balığın üstünə tökdüm. Onun üstündən əlavə elədim pendir və sobaya qoydum. Sobada qəşəng olur, pişirdim. Pişirəndən sonra da yəni öz sosu ilə birlikdə və paprika ilə birlikdə qəşəng onu servis edirik. Nuxşu canımız, şorbamız hazır. Şorba aləmdir. Mən lobya şorbasını bilməyəm, çox sevdiyimə görə o mənə daha çox ləzzət elədi, yoxsa bu həqiqətən də ləzzətlidir. Öz aramızda küvey çox istiydi. Daha özümü yandırmamaq üçün əlimdən buraxmadım, amma həqiqətən əlimdə yandırdı. Deməli, balığımız da hazır. Sonra şorbamız da hazır, qaldı bircə toyuğa. Gözəl formada olmasını haradan bilirik? Toyuqda patlama yoxdur. Yəni, o heç bir yeri yarılmayıb, heç bir yeri zərər görməyib. Ona görə də çox gözəl formada, bütün formada hələ ki qalıb. Və o bişə, qızarana qədər də tam yaxşı bişəcək. Deyim də təxminən haradasa bir 40 dəqiqə, 45 dəqiqə o qəşən necə lazımsa bişir. Ümumiyyətlə, toyuq əti elədir ki, bişməsi çox gərəkən ət məhsuludur. Yəni, balıq ən tez bişəndir, qoyun əti biraz ona nisbətən gec bişir, sonra dan əti biraz ona nisbətən gec bişir, mal əti daha doğrusu, biraz ona nisbətən gec bişir. Amma ki, qaldı toyuq ətlə, toyuq əti ən çox bişməsi gərəkən ət məhsuludur. Bu qədər, şorbamız hazır, balığımız hazır, toyuğu isə necə hazırladım? Toyuğu yuyursunuz, təmizləyirsiniz, onun bizim dediyimiz haram hissələri var ki, onları kəsirsiniz və onu kəsəndən sonra üzərinə sumaq, duz, pul biberi. Bunları isti suda həll edirsiniz, çəkirsiniz toyuğa, həm içərisinə, həm çölünə. Ondan sonra buna içliyi doldurursunuz. İçliyi isə şavalıdır. Şavalda blenderdan əzdim. Üzərinə xırdalanmış soğan əlavə etdim. Soğanı da blenderdan keçirdə bilərsiniz. Soğanı ət maşından keçirdə bilərsiniz, amma şavalıdır yox. Və bunları əlavə etdiniz, qarışdırdınız, naşarab əlavə elədim, bura duz istiyod və bu qarışığı doldurdum toyuğun içərisində. Toyuqla birlikdə bunu qoyuruq sobaya və sobada tam qızarına qədər onu bişiririk. Balığı isə balığı 200-dü, duzladıq, yağladıq və yağsız tavada qızartdıq. Həmin o tavada balığın öz yağında kapersi qovururuq, ondan sonra əlavə edirik ora un. Sonra əlavə edirik ora kərəyağı, biraz kərəyağı və bunu yaxşıca qovrandan sonra qaymaq, süd əlavə etdik və bunu tam bağlanana qədər, yəni qatlaşana qədər sosu bişiririk. Həmin sosu qızarmış balığın üstünə əlavə edirik, üzərindən pendir əlavə edirik və göndəririk sobaya. 2 dəqiqə sobada qalır, pendiri əriyir, bax bu formada da onu servis edirik. İndi servisi başqa cür eləyə bilərsə, heç bir fərqi yoxdur. Qaldı ki, bizim lobya şorbasından. Lobya şorbasının hazırlanması üçün isə istifadə elədim qırmızı lobyanı. Qırmızı lobyanı bir gecə soyuq suda istaqda saxladım. Səhəri günü həmin suyu süzdüm və həmin suyu süzəndən sonra o suya heç şey əlavə etmədən tam bişiririk. Həmin suyu süzürük və yeni su əlavə edirik və yeni suda onu heç əlavə etmədən bişiririk. Və tam bişəndən sonra üzərinə əlavə edirik yağda qovrulmuş soğan və soğan, yer kökü, pomidor salçası, sarımsaq püresi qarışığını və bunları yaxşıca qarışdırdıqdan sonra 4 gün şəkildə doğranılmış kartof əlavə edirik bu şorbaya. Sonra əlavə, bir də nanə qurusu əlavə etmişdim. Sonra tam bişiririk, kartof bişəndən sonra ora pomidor əlavə edirik və şorbamız hazır hesab olunur. Servis zamanı isə, bax, üzərinə doğranılmış keşniş süd qatırıq.
Ve çok qəşəng bir şorbamız da artıq hazırdır. Nuş edə bilərsiniz. Okay, let's go.